gigante. Ümumiyyətlə burada bütün iri ağacların hamısı mənim atam o vaxt əkib. Sonra da bəzilərin, bir çoxların mən əlavə eləmişəm. Özü də mənim biraz şlanq daşımağı xoşlamadığıma görə, görürsünüz, hər ağacın dibində krant var. Hər ağacın öz suyu var. Görürsən, alça ağacıdır. Artıq yetişmək üzrədir. Sadəcə olaraq biraz tuş-tuş da yeyirik. Əsmər xanım, gəl. Görürsünüz bu gülləri? Bunlar Taskansa gülləridir. Bu Taskansanın göy rəngidir, reyhana oxşayan rəngidir. Bu isə qırmızımtıl rəngidir. Bu qırmızımtıl rəngilləri mən özüm qələmə eləmişəm bura. Taskansanın göy və qırmızı necə deyərlər, budaqların uclarından qələmə eləyəcəm mən. Onlardakı artırmaq nöqtəyi nəzərdən. Görürsünüz bayaq kəsdiyimiz güllər. Bunları belə eləyirik. Mütləq bunun kökünü çəpəki kəsirik. Çəpəki kəsirik. Burada yer açırıq bununla. Və bu gedir ora, üstü örtülür. Əziz dostlar, gördüyünüz bu hissə hələlik belə deyək də laboratoriyadır. Açıq havada. Çünki buranı biraz külək tutmur. Mən deməli burada nə eləmişdim? Fevral ayında bizim bağda yaxşı tutan ağaclardan mən qələmlər kəsmişdim. Bax, bu gördüyünüz xar tutdu. Bu da qara tutdu. Mən bunları kəsib bastırmışdım ki, gələcəyinə xar tutdan bunlara calaq vurum. Bunlar şah tutdu. Şah tutlar da tutub, fikir verirsiniz. Bax, burada görürsünüz, bir dənə alma, armud ağacımız tutub, alma tutub. Burada da balacalar. Bunlar hamısı fevral ayında kəsilib, bir gün suda qalıb, ondan sonra vurmuşam meşə torpağına. Və inşallah bunlar, yəqin ki, bir iki illik ağac olandan sonra bunları bastıracam yerə. Müxbirimiz Əsmər xanıma təşəkkürümüzü, minnətdarlığımızı bildiririk. Doğrudan da əbəsirə deməyiblər ki, istedadlı insan hər tərəfli istedadlı olur. Ceyhun maşallah olsun, 10 barmağının 10-unda da mərifət var. Evet. Əslində, həvəs bir yana, amma mən indi baxanda sujətə görürəm ki, həvəsdən də bir yan keçsək belə, təmkin, səbir, hövsələ də tələb olunur. Ümumiyyətlə, Əkbər, mən sizə deyim ki, bu təbii ki, irslə, genlə gələn bir məsələdir və uşaqlıqda biz rayonda, la belə şəhər Sumqayıtda doğdum, biz elə ağac əkəndə filan eləyəndə, amma bu sirləri elə bağ qonşularımdan da öyrənmişəm. Calaq eləməyi, göz calaq var, çiv calaq var, məsələn, mənim gül işinə məşğul olan dostlarım var, hamısına buradan təşəkkürümü bildirirəm. Bilirsiniz, İnsan, həmişə mən yaşlı kişilərdən eşidirdim ki, ağac əkirdilər, deyirlər, bəlkə məsələn ömrümüz də yetməsə buna, nəvələr filanlar bunun meyvələrindən ağacın kölgəsində. Həm də təbiətlə təmasda olmayan musiqi xadimi, incəsənət xadimi mən belə tanımıram. Çünki bütün musiqi sevər, hətta aktorluqda, heykəltaraşlıqda və digər aspektlərdə olan insanlar, təbiət bizim birinci ilham mənbəyimizdir. Biz suyun axmasından, ağaclara su gedir, ağac sənə minnətdar, dilsiz ağızsız ağac sənə minnətdar olur ki, sən onu kölgədə suluyursan, gün altında sulasan yanar. Olardır, məsələn, biraz görəndə, biraz görəndə ki, ağacın yuxarısı artıq qavşayıb, yaz keçəndən sonra onu buduyursan, yekə ağacları dərmanlamaq olmur, aşağısında ocaq yandırırsan ki, tüstüsündən cücülər ölsün, böyük tut ağacların. Ağacların dibində, məsəl üçün, yay vaxtı yaza dönəndə ağacın rəşxənə kökünü yiyən qurtlar olur, onların öz dərmanı var, bunların öz dərmanı. Amma təbii ki, məsələn, orada laboratoriya hissəsini gördüyümüz yerdə, o meşə torpağıdır. Aha. Bizim bağımız Abşeron qumlarıdır, o meşə torpağı. Abşeron qumunun öz spesifik ağacları var ki, bitir, hayasız kimi bitir. Meşə torpağının öz spesifik ağacları var. Hələ ki, mən bunları öyrənirəm ki, mən necə eləyim ki, bunları alındırım. Çünki dünyada bu dəqiqə baş verən ümum qlobal ekoloji problemlər müəyyən ağaclara da öz təsirini göstərib. Ceyhun, mən indi özüm-özümdə belə bir qənaətə gəldim ki, sən ifa eləyəndə nəinki çox sayılı tamaşaçılarımız, hətta o bar verən ağaclar da dilsiz bayaq vurguladın, onlar da sənə alqışlayırlar. Mən ifanı... Alqışlasınlar, təşəkkür edəcəm. Eləyirəm.